Aygünəl Əsgərqızı Kazımova 26 yanvar 1971-ci ildə Bakı şəhəri Nizami rayonunda dünyaya göz açıb. Atası Ələsgər Kazımov Naxçıvan Muxtar Respublikası Sədərək rayonundan, anası Fizzə Kazımova İravan Mahalı Zəngibasar rayonu Seyidlər kəndindəndir. Aygün ailənin 4-cü, sonuncu övladıdır. Uşaqlıqda pika xəstəliyindən əziyyət çəkib. İfaçı bu xəstəliyi barədə ilk dəfə 2015-ci ildə Xəzər TV-də yayımlanan Körpü Şouda qonaq olduğu zaman bildirib. Müğənni 1989-cu ildə İlqar adlı oğlanla tanış olur. Bir-birlərini sevən gənclər ailə qurmaq qərarına gəlir. İş elə yerə gətirir ki, Aygün həmin ilin dekabrında İlqara qoşulub evdən qaçır. 1990-cı ilin 7 oktyabrında qızı İlqara Kazımova dünyaya gəlir. Ancaq bu evliliyin ömrü uzun çəkmir. Bir il sonra Aygün Kazımova həyat yoldaşından ayrılır. Buna əsas səbəb isə həyat yoldaşının Aygünə səhnə qadağası qoyması, bu səbəbdən Aygünü hər gün incitməsi olur. Aygün 1-ci Qarabağ müharibəsində tibb bacısı kimi könüllü olaraq iştirak edir. Qubadlı və Zəngilan rayonlarında gedən döyüşlərdə təxminən bir ay hərbiçilərə tibbi yardım göstərir. Elə həmin dövrdə anası Fizzə xanım vəfat edir və Aygün Kazımova depressiyaya düşür. Bir müddət səhnəyə və şov proqramlarına çıxmaqdan imtina edir. İtkin Gəlin serialı üçün yazılan eyni adlı mahnını ifadə edəndən sonra böyük tamaşaçı kütləsi tərəfindən tanınır. Bu mahnı Aygün Kazımovanın ilk lirik ifasıdır. Meyxanaçı Namiq Qaraçuxurlu ilə Sevdi Ürək adlı ilk dueti böyük marağa səbəb olub. Bir müddət sonra meyxanaçı Namiq Qaraçuxurlu ilə eşq yaşamağa başlayır. 2010-cu ildə Aygün Kazımova ilə Namiq Qaraçuxurlunun münasibətində problemlər yaranır və bu Aygün Kazımovanı depressiyaya salır. Uzun müddət özünə gələ bilməyən diva ləqəbli müğənni sonradan özünü ələ alır və ard-arda hitlər təqdim edir.